Koronavirus epidemiyasına görə ərzaq qıtlığının yaranması gözlənilmir. İnsanların böyük həcmdə ərzaq tədarük etməsinə ehtiyac yoxdur. Rəsmi qurumlar və ekspertlər bildirirlər ki, ölkədən giriş-çıxışa qoyulan məhdudiyyətlər sadəcə insanların hərəkətinə aiddir. Ərzaq və digər məhsulların idxalı davam edir. Əməkdaşlarımız paytaxtdakı ərzaq dükanlarında olub və müşahidələr göstərir ki, artıq mağazalarda təşviş yoxdur. Məhsulların qiymətində də dəyişiklik baş verməyib. Olmuşam bütün marketlerde, bütün süpermarketlerde olmuşam. Yani bu kadar zamanın panikaya düşmeye ben bilen lazım değil yani. Bütün erzaklar, bütün meşet için istifade olan her şey. Yani esas gıdadır bu derece. İndiki dövrede bize lazım olan gıdadır. O da rahat tapılır yani. Hiçbir değişikliği hissedemiyorum. Her şey boldu. Ne istiyorsunuz var. Bolluqdur demek onlar. Hiçbir qıtlıq falan böyle şeyler yok. İstediğimizi alırız, hiçbir problem yoktur.